Amerika Birləşmiş Ştatları və İsrail rəsmiləri Qəzza zolağının cənubundakı Rəfah şəhərində Quru əməliyyatlarına alternativ variantları müzakirə ediblər. Bu barədə Ağ Evin mətbuat xidmətinin yaydığı bəyanatda deyilir. Bəyanata əsasən Amerika tərəfindən Amerika Birləşmiş Ştatları prezidentinin milli təhlükəsizliyi üzrə köməkçisi Jake Sullivan məsləhətləşmələrdə iştirak edib. İsrail tərəfini isə ölkənin Milli Təhlükəsizlik Şurasının rəhbəri Tsahi Hanegbi təmsil edib. Telefon danışığı zamanı tərəflər Qəzza zolağındakı vəziyyətə və Həmas hərəkatının saxladığı girovların azad edilməsi istiqamətində davam edən səylərə dair müzakirələr aparıblar.